Balalarını günəşdən qoruyan dəvə quşular. Afrika qitəsində günəş şüaları bəzən canlılar üçün öldürücü həddə çatır. Buna görə də canlıların çoxu bu yandırıcı şüalardan qorunmaq üçün kölgəlik yerlərə üz tuturlar. Cənubi Afrika dəvə quşusu isə özündən çox yumurtalarını və balalarını düşünüb, onları günəş işığından qoruyur. Onların üzərində dayanır və böyük qanadlarını mütəmadi olaraq açaraq, günəş şüalarının yumurtaların və balaların üzərinə düşməsinə mane olur. Burada diqqət çəkən məqam canlının balalarını qorumaq üçün öz bədənini sipər etməsidir. Dəvəquşu kimi digər bütün canlıların göstərdiyi fədakar davranışlar təkamül fərziyyəsinin təbiət mübarizə meydanıdır, öz mənfəətini qoruyan üstün gəlir iddiasını əsassız edir. Bütün canlıları yaradan və onlara davranışlarını ilham edən Allahdır.